arkadaşlar. टाइम तो दिसे यार घणो थियो आ दादा पत्तर ओई यार अजो दिन खपे घुमण लाइ हां गरम आसन कर बस अची सघां मां बस्ते न अची सघां मां ख़बर ई न आहे किथे लंघी पैसा वठी आया पैसा वठी आया अच्छा छा तो समझे इतने हलूँ चाहिए थी मोटी चौं हाँ हलूँ या हाँ हलो थी मोटी चौं ख्याल Şamış.
भाई हमारा जिसके साथ आए थे ना वो हमारा वेट कर रहे थे पार्किंग में, अभी हम गाड़ी में बैठ रहे हैं। Peygamberin kardeşi ve emsoğlu Ali'di. İlahi sen özün ona kömək ol, onu həmişə düşmənlərinə qalib elə. Allahu Akbar! Ona bak, indi qıracaq onları. Aralarında bir nəfər kişi də yoxdur. Eğer deyəsə aralarında bir kişi tapılır. Data. Not a talking over. Now, internet is small. And olsun ki dediklerin doğrudur. İnternet? Yes, internet. Yakışı bakın. Only use WhatsApp for calling. One number. Internet. One number. Internet. In one in, number. Internet good. Talking call. Over. Yes, yes. Good. Ali ibn Abi Talib. Oho. Biz kiminsə qanını tökmərik. Currency exchange. Qılıncını götür, currency exchange. Hətta əgər currency exchange nə? This is currency exchange. Onda bu qoşun da mübarizəyə qalxmaz. Mərkəzi exchange. Currency exchange. Yəqin bilirəm ki, sən xəndəkdə bir qılınc belə vura bilməyəcəksən. Also. Elə isə ey əmr. İndi seç istədiyini. Qoy hamız sənin şücaət qanunlarını bildiyini görsün. Ey Əbu Süfyan, o cavan oğlan mən... Abi, yam vafsi jarəyə rum pə. Bir rastə mə əm dəyəna sim ləngi, data sim. नेट चलाने के लिए और व्हाट्सएप चलाने के लिए, इसलिए कि व्हाट्सएप जो है ना जब बाहर जा रहे हैं ना घूमने तो व्हाट्सएप नहीं चल रहा, डेटा सिर्फ नहीं है हमारे पास, तो अभी रास्ते में लेंगे। रूम पे तो वाईफाई है, वहाँ पे व्हाट्सएप चला रहे हैं, लेकिन बाहर जाने से फिर व्हाट्सएप बंद हो जाता है, तो रब्ता करने के लिए व्हाट्सएप लाजमी है ना। Kestim ki kışlar hiç kimseni o cür yerde kalmış görmeyeyim. Kes başımı. Nara gelirsen kurtar beni bu hesabdan ya Ali. सामने ये कैपिटल बैंक है अजरबैजान, ये इनका जो है ना गवर्नमेंट का बैंक है, जैसे पाकिस्तान में स्टेट बैंक है वैसे ये कैपिटल बैंक है। Qəzəbləndiyimə görə səni tez öldürsəydim, onda mən öz razılığımı Allahın razılığından üstün tutmuş olardım. Biraz bargər eləyib. Əlinin xəndəkdə vurduğu zərbə bütün məxluqatın ibadətindən üstündür. Sonsuz mu? Kılıncımın zərbəsini tadmağa hazırla özünü.
senden sonra ömrüm.